Azərbaycan vətəndaşı olduğum üçün qoruzluyam. Yalnız Azərbaycan bitirmə vətənimsiz yaşaya bilmirəm. Tamam. Mən torpağımsız yaşaya bilmirəm. Mən torpağımı, vətənimi sevirəm. Siz inanın, başta bir söz deyəcəm, siz necə istəyirsiniz bunu qəbul edin və yaxud sakinlər. Həyatımda danışmaq istəyən var. Xəcalət çəkdim millətimin qabağında, xalqımın qabağında ki, mənim oğlum oğul evladım yox idi. 44 günlük müharibədən mənim oğlum iştirak eləmirdi. Siz indi suallarınızı aşağıda icra hakimiyyəti. Bəli, indi mən sizə izah edirəm. Biz təzə girmişik. Bax bu ümumiyyə üçün yığılmışsınız bura. O günləri biz 5 il digərgin qalmışıq. 5 ildir. Nərimanov rayonu Firdovsi Məmmədov küçəsi ev 17, mənzil 17-nin sakiniyəm. Bəli, özü ad soyadınızı deyin. Hə, Ağayeva Ruhəngiz Ələkbər bizim. Bəli, nə üçün yığılmışsınız? Xanım, yığılmışıq ki, bizim gördüyünüz kimi binamız inşa olunmur. Bina hansı şirkət tərəfindən tikilir? Spark şirkəti tərəfindən. Hansı? Spark şirkəti tərəfindən. Bəli, bəli, xanım, biz ilk öncədən, əvvəlcədən bilmişik ki, bizim evi tikən şirkət fırıldaqçı şirkətdir, kəsir şirkətdir. Ne zamandan? İnsansız 5 ildən çoxdur hanım. 2017-ci ildə bizim sözün əsl mənasında sürüyü bayrağı atıblar. Bax, nə qədər, ilkin ödəniş, nə qədər ödəniş? 176. İlkin ödəniş, yoxsa tam məbləğ ödəniş? Xanım, məbləğ ödəməmiş ki, biz şəxsi evlərimizi vermişik. Pilot layihə əsasında evlərimizin tikilməyini gözləyirik. Bu bizim həyatımızı gözəlləşdirmək üçün, bu bizim həyatımızı inkişaf elətdirmək üçün, bizi bir xalq kimi, bir millət kimi dünyaya tanıtmaq üçün, əgər bizim yaşamımızı, yaşam səviyyəmizi artırmaq istəyirlərsə, bu da bizim yaşam səviyyəmiz. Buradan sizi evinizdən çıxardarkən neçə ilə təhvil verir? 2 ilə. Ona qədər nədən? Qızım, biz gedirik, sözün əsr mənasında xəcalət çəkə-çəkə, dalaşa-dalaşa, vuruşa-vuruşa, saatlarla günümüzü, rüzgarımızı, sparkın, necə deyərlər, o yerləşdiyi binada keçirdirik, gəlirik. Olursa verirlər, olmursa üzü sıvı, bizə, necə deyirlər, yeri gələdə bizi dolayırlar ki, bunlar mikrofdurlar. Bunlar mikrofdurlar, xanım. Kirayəsi nə qədər nəzərdə tutulub hər saat? O baxır evlərimizə, əgər iki otaqlı. Nə qədər idi evin kvadrat əvvəl? 120. Nə qədərə söz vermişlər, iki otaqlıya? Mənim iki dənə sənədim var idi qızım, iki sənədim var idi. Biri qızımın, biri özümün. İki sənədim var idi. Tələbiniz nədir? Tələbim yəni ki, evimizi kiçik bizə tezliklə təhvil versinlər. Qızım, yenə deyirəm, biz yaşamırıq. Biz yaşamırıq. Abidin Fərzəliyev bizi ələ salır. Bilirsiniz necə? Söküntüyə Abidin Fərzəliyev 10 min pul alır. Baba, bu binanın söküntüsünün icra olunması üçün 10 min pul alıb adil artı vətəndaşa satmışdı. O adil evlərimizi başımızı uçurda-uçurda. Azərlə, oranın icranın işçiləridirlə. Azərlə evləriz bizə. Təsəvvür edin ki, zor göstərə-göstərə, bax, belə sözün əsr mənası, zor göstərə-göstərə, bizi təhqir edə-edə, bizim mənliyimizə toxuna-toxuna bizi o evlərdən çıxardırlar. Ən axırıncı çıxan mən olmuşam, xanım. Ən axırıncı çıxan vətəndaş mənəm. Xanım, siz özünüzü təqdim edin, axıyalım. Şirinova Qızılgül. Bəli. Gürdosun, Məmmədov 17, mənzul 13. Mən də razıyam, həqiqətən olduğu kimi var. Şəxsən mən bir dənə əlavələr deyim ki, acizə biz kvartran kirayə haqqımızı almağa gedərkən günlərlə gedib orada gözləyirəm. Mən özüm burada parkingada işləyirəm. Günorta işdən çıxıram, gedirəm saat 6-ya qədər hər gün. Neçə dəfələrlə el olub. Bəzən el olub ki, mənim oğlum işdən çıxıb gəlib ora, gəlib bu haqqımızı tələb eləyən zaman ümumi sakinlərin adından tələb edir. Niyə cəmaatı belə incidirsiniz? İnan ki, davadalaşa səbəb olub, mübahisələrə səbəb olub. Biz də qarşıdan noyabr ayının 8-də Zəfər bayramı gəlir. Biz də sakinlər öz aramızda öz Zəfər bayramımızı qeyd eləyərdik. Bəsdi ayıbdır, yalanlara, fitvalara, son qol Fərzəliyev ayıbdır. Bir sual verin, aylar öncə bundan qabaq yenə də belə bir aksiya keçirdiniz və Sipaq şirkətindən sözçüsü sizə bildirdi ki, və hətta bir Hürriyyət evində qarşısında bildirdi ki, noyabr ayında təhvil veriləcək. Bəli, bəli, şəxsən bir ay bundan öncə 10 nəfər sakini Fərzəliyev özü şəxsən öz otağında qəbul edib
Və onların hamısına söz verib ki, sizin kiraya haqlarınız üçün cavab deyik özüməm. Hər kəsə ayrı-ayrı siyahı tutturacam. Siz şirkətə yönəlməyin. Gəlin bura icra hakimiyyətinə. Hər birinizin kiraya haqlarını mən vaxtı-vaxtında tapşırıq verəcəm. Xüsusi tapşırıq ödənilsin. Amma bu belə olmadı. Aday, neçə ayda kira haqqı verilmir sizə? Gecikdirirlər xanım. Neçə ay? Bir ay, ay yarım. Necə verilir onu? Necə alır? O da ki vaxtında gəlsən almağa, gedirsən, gəlirsən. Gedib gəlirsən, elə sabah gəl, düyüsün gəl, 5-ci gün gəl, belə halladılar. Axırıncı dəfə hansı ayın kirasını almışsınız? Axırıncı dəfə sözüm açıq. Keçən ayın. Ayın 5-i almalı, alırıq ayın 30-u. Vəziyyətlə alır. 5 dəfə, 6 dəfə gedib 2 saat, 3 saat gözləməlisən orada, deyirlər. Gedin sabah. Belə 5-6 dəfə gedəsən, 3 saat gözləyəsən, sonra alırsan. Dağı ilə, qırığın. Belə alır. Xanım, məsələ kirayə haqlarında deyil. Kirayə haqlarını ala bilərik. Bir ay tez də ala bilərik, 2 ay gec də ala bilərik. Məsələ belədir ki, biz öz mənzillərimizi istəyirik. Bu az il deyil, 5 ildir biz sakinlər küçələrdəyik. Səbəbini də bizə açıqlamalıdır Fərzəliyev. Ona görə ki, Fərzəliyevin izni olmadan Sipark tikinti bu rayona daxil ola bilməzdi. Və müqavilə də bağlaya bilməzdi. Heç bir zaman hər birimizin şuuru var, hər birimizin zəkası var. Gəlin etiraf eləyək. İşin başında durur Fərzəliyev. Çıxsın cavab versin sakinlər. Tamam. Xanım, siz də özünüzü təqdim edin, zəhmət olmasa. Ağayeva Sədaqət Rəşid qızı. Nə deyə bilərsiniz? Bax, siz narazı sakinlərdənsiniz, Sipark şirkəti tərəfindən. Mən onu deyə bilərəm ki, biz küçədə qalmışıq. 4 ildir, 5 ildir biz küçələrdə sürünürük. Biz kiraya qalırıq. Kiraya pulun verə bilmirik. Bizi şirkətdə də incidirlər. Nə evimizi verirlər, nə şirkətdə bizim kiraya pullarımızı verirlər. Mən bilmirəm, bu şirkət nə məsələdir. Sizə gidəndə? Aldadır, aldadıcı şeylər deyirlər bizə. Bu ilin dekabrına təhvil verəcəyik, nə bilim, 2 aydan sonra təhvil verəcəyik, 3 aydan sonra təhvil verəcəyik. Bax, biz 5 ildir bu sözləri eşidirik. İcra hakimiyyəti bizi qəbul eləmir. Bakı qapıdan içəri buraxmır. Mən bilmirəm bunların fikri nədir. Biz evimizi istəyirik, xanım. Biz evimizi istəyirik. Biz bunlardan nə pul istəmirik, nə borc istəmirik. Evimi versin. Mən ondan xahiş eləməmişdim. Gəl məni evimdən çıxart deyib. Məni evimdən çıxardı. Məni evimlə təmin eləsin. Mən ondan pul istəmirəm. Öz evimi istəyirəm. Bəli, bəli. Baba, bu binadır. Bu binada 4 ildir, 5 ildir. 5 ildir biz bu vəziyyətdəyik. Bax, belə tikilib. 5 ildir. Neçə ildir belə tikilib? Bu, ildə 2 mərtəbə, 3 mərtəbə, bax, belə-belə tikilib bu. Bax, belə-belə tikilib. Hansı ki, bizə 20 aya söz vermişlər ki, 20 aya tikilib təhvil veriləcək bu evlər. Hansı ki, biz indi 5 ildir biz küçələrdəyik. Biz ev kirası verə bilmirik. Evin xazeyninin qabağında biz gizlənirik ki, gələcək indi pulun istəyəcək, biz nə deyəcəyik? Biz bilmirik, özümüz maaşımızla dolanan, yoxsa biz ev kirası verək. Xanım, onlar tren vaxtı pul verirlər, siz bunu bir mənalı başa düşməliyik. Bütün şirkətlər icra hakimlərinə 2 milyona qədər, 1 milyona qədər tikintini udmaq üçün pul verirlər, pullar verirlər. Tenderdə qalib olmaq. Qalib, tenderdə qalib, hə, valla vicdanıma, əgər bu insan 10 min söküntüyə alırsa, 10 min işçidən alıb, kim almışdı 10 min söküntüyə? Abidin Şərifov, Fərzəliyev, Fərzəliyev. Valla o adın da yadımızdan çıxartmışıq, inanırsın. Yəni, demək sözünün canı nədir, qızım? Biz Abidin Fərzəliyevin evini istəmirik ki, biz onun dədə-baba mülkündən ev istəmirik ki, biz öz evlərimizi zülümlə, zindanla qazandığımız ocaqlarımızı istəyirik. İst ocaqlarımızın başında oturmaq istəyirik. Biz insanıq, insan, valla, bizdə ürəyimiz var, bizim də qəlbimiz var. Bizim sakinlərimiz. Milyonçu kimi yaşamaq istəmirik, varlı yaşamaq istəmirik, dövlətli yaşamaq istəmirik. İnsan kimi yaşamaq istəyirik, vətəndaş kimi yaşamaq istəyirik. Bax, bununla bağlı haralara müraciət edəmişsiniz? Arxan, haralara, hər yerə. Bir dəqiqə zəhmət edəmişsiniz, xanım, prezident aparatına, prokuraturaya, bundan Respublika prokurorluğuna, sonra Bakı şəhər icra hakimiyyətinə, xanım, Eldar Məlim, tüm sakinlər adından qəbul edib və söz verir ki, bizim binamız tezliklə
çekilecek ve bizim sakinlere təhvil verilecek. Yani bizi ara salırlar. Yani bizim bilirsiniz necə bu arazi elə bir arazidir ki görürler yəqin ki burada kasıb xalq yaşayır. Axı bizim ikinci evlerimiz yoxdur biz gedək o evlərdə yaşayaq. Bu tikintini gözləyək. Sözün əsl mənasında Abidin Fəzəliyev bizi saymır. Yəni ki vətəndaşın saymır. Bir aparatından nə deyirlər bu məsələyə? Deyirlər gedib göndərirlər də təzədən özünün üstünə. Təzədən bəli, bəli, bəli. Bizi taxtalayan bir insanın, bizi satan bir insanın üstünə göndərirlər bizim şikayətlərimizi. Abidin əgər bizi bugünə qoyursa, onu yəni demək istəyirəm siz deyəcədi xanım. Abidin Fəzəliyev heç kəsdən qorxmur. Abidin Fəzəliyev üçün Azərbaycan dövlətinin başçısı yoxdur. Bax, istəyirsiniz məni burada tutum sürüyüb aparsınlar. Abidin Fəzəliyev sözün əsl mənasında qoçuluq edir Nərimanov rayonunda. Qoçuluq. Bu, Allah bunu götürməyəcək, vallahi götürməyəcək. Hər işin bir sonu var. Biz də insanız. Biz heç nə istəmirik. Biz dövlətimizi vallahi bugünkü gündə incimək istəmirik. Biz evimizi, ocağımızı istəyirik, evlərimizə qayıdaq. Ocaqlarımızın başında oturaq. Balalarımızı yer və yeri. Fəzəl xanım. Sizin icazəniz də var. Gəlin. Vətəndaşlara kömək eləmək borcunuz. Gəlin aşağı. Hemen alın. Siz kim? Adiyyatı qurumlardan biri de Bakı. Adiyyatı qurumlardan biri de Bakı. Adiyyatı qurumlardan biri de Bakı. Adiyyatı qurumlardan sakin. Məsul şəxsdən gələn var. Məsul şəxsi yəqin ki müəyyən edib problemi həll eləməsi lazım. Bizim gedəcək Nərimanov rayon icra hakimiyyətinin qarşısında toplaşmaq. Çünki bizim müraciətimiz rəsmi olaraq qanunvericinin tələbi baxımından olur. Biz rəsmi olaraq Bakı Şəhər İcra Hakimiyyətinə müraciət və Daxili İşlər Nazirliyinə müraciət eləmişik ki, biz ayın 5-də toplaşacağıq və belə deyək də toplaşma müraciət edəcəksiniz də eləcək yox biz rəsmi qaydada eləmişik cavab verilib sizə bəli cavab verilib sizə ona görə gözləyin də yəni cavab veriləcək sizə bu tələbinə görə də vətəndaşlar hər bir müraciəti bir ay müddətində cavab verilməlidir bizim amma qanunun tələbində deyir ki toplaşma bu toplaşma ilə bağlı 5 iş günü ərzindədir. Biz də bir ay öncədən müraciət eləmişik rəsmi qaydada. Bəli. Cavab gəldi sizə. Bizə rəsmi ümumiyyətlə rəsmi cavab verilməyib bizə. Amma məlumat gəlib sizə. Xeyr, xeyr, gəlməyib. Xəstəliklə bağlı toplaşmaq yəni qadağandır. Nə ilə? Xəstəliklə bağlı. Necə xəstəlik? Siz kimsiniz? Pandemiya ilə əlaqədar olaraq. Bəli, bəs siz dərdinizi gedib kimə deyək? Bu məsələ həll edilir hər halda. Ona görə də Xanım, bugün indi hara gedirsiniz? İndi biz icranın yanına gedirik, görürüm icra bizi qəbul eləyəcək, ya eləməyəcək. Sizcə icra hakimiyyəti bu işdə nə qədər məsuldur? Tüm məsuliyyət onun üzərindədir. Onun istəyi olsa, o bizim evlərimizi tikib tez verər. Deməli, onun marağı yoxdur. Çox gözəl tanıyıram sizi. Çox gözəl tanıyıram. İcra hakimiyyətinin qarşısında Özbaşınalıq eləyənlər. Hanım, indi 5 illik küçələrdə qalıb bu əziyyətləri çəkirik biz. Heç kəs bizə sahiblənmir. Ən azından mənim yaşadığım rayonun icra başçısı mənim bütün problemlərimlə tanış olmalıdır. 176 ailənin özündə çözələnən işi üzərinə götürməlidir və bu problemi ortadan götürməlidir. Amma çox təəssüf ki, bu 5 ilin içində heç bir vaxt Abidin Fəzəliyev bu sakinin birini də qəbul eləməyib.
bir ay bundan önce kabul edip onda da yalan yalan verdiğini verip ve salam bağlı getirdim. Ved verip ne deyip size? Söz verip ne deyip? Ne deyip? Narahat olmayın, hörmətli sakinler. Mən öz şəxsi vəsaitimin hesabına hətta belə maşınımı satıb belə sizin bu problemlərinizi aprel ayına qədər həll eləyəcəm. Onun maşının qiyməti çatır mı bu boyda problemi həll etməyə? Deməli, Nərmanov rayonunu mən buradan açıq etirafla deyirəm, qorxmadan, çəkinmədən. Nərmanov rayonunun 70% icra daşçılarının içində ən çox şəxsi mülkiyyəti olan dövlətin malını yeyən, mənimsəyən Nərmanovun 70%-ni özünü küləşdirən Abdülfərzəliyevdir. Əlbəttə gücü çatar. Nərmanov rayonunda onun yeni tikilən binaları, ofisləri, hər şeyi küllü miqdarda. Yəni deyə bilirsiniz ki, Nərmanov rayonunun icra hakimiyyəti Kınamcı, Nərmanov. Bəli, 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 o istəsə, o istəsə tikərdən köməklikdə eləyər. Onun izni olmadan, yaxşı gəlin belə məntiqlə danışaq. Onun izni olmadan Sipah Tikinti Təşkilatı bizi gəlib öz evlərimizdən çıxara bilərdi. Yox. Yox. Abdi müəllimin özünün davrosu əsasında bu iş olur. Nə təri müqaviləni bağlayıb bizi öz köməkçilərinin iştirakı ilə öz evlərimizdən uzaqlaşdırıb elə də gəlsin versin. Cənab prezident ona etibar eləyib Nərmanov rayonunu. Yox. Onu mən başçı qoymamışam ki. Mənim gözəl prezidentim qoydu onu başçı. Gəlsin mənim sakinlərimin problemləri ilə yaxından tanış olsun və həll eləsin. Eləmir, etmir, yalan-yalan vədlər verir. Mən yenə deyirəm, təkrarçılıq olmasın. O oturduğu stola qarşısındakı bayrağa hörmət qoysun. Bizə yox, ona hörmət qoysun. Yetər ta biz cana yığılmışıq. Bu qədər insanın hüquqları, haqları pozular. Dövlətdən iş tələb eləmirik, dövlətdən torpaq tələb eləmirik. Dövlətə qarşı çıxmırıq, öz zəhmətimiz əsasında tikilən evlərimizi özümüzə qaytarılmasını istəyirik. Özümüzə. Biz başqa bir şey istəmirik ondan. İndi biz üz tuturuq Nərmanov rayon icra hakimiyyətinin qarşısına. Zəhmət çəksin, başçı çıxsın, öz sakinlərinə yenə yalan mı, doğru mu öz vədini versin. Bizim tələbimiz də budur. Biz buradan da baş alıb, buradan. Gedəcəyik Nazirlər Kabinetinə, gedəcəyik Prezident Aparatına, gedəcəyik Bakışəhər İcra Hakimiyyətinə. Yəni artıq biz bezmişik. Yetər. Ta bizim sonumuzdur. Neyinəcək başçı mənə? Bax, şəxsən mənə başçı neyinəcək? Ofisim əlimdən alacaq, şirkətim əlimdən alacaq, canımı əlimdən alacaq, gəlsin alsın. Gəlsin canımı əlimdən alsın, görün mənim canımı necə mənim əlimdən alacaq. Gəlsin mənim əlimdən canımı alsın. Neyinəcək məni? İşdən uzaqlaşdıracaq. Neyinəcək mənə başçı? Çıxsın, qarşılasın bizi. Vəssalam. Mən hələ bir də bir fikrimi sizə qeyd edeyim ki, deməli, Nərmanov rayon 19 saylı seçki məntəqəsindən seçilən bizim deputat xalqın elçisidir, Hikmət müəllim. Mən dəfələrlə Hikmət müəllimində qəbulunda olmuşam. Hikmət Babaoğlu. Soruşun bu sakinlərdən, Hikmət Babaoğlunu kim tanıyır əlim qaldı? Kim seçib onu? Özü. Özü özünü seçib. Xalqın elçisi, tire, deputat, zəhmət çəkmişəm, dəfələrlə onun qəbulunda yazılı şəkildə məktublarla, ərzələrlə qəbulunda olmuşam. Çox təəssüf ki, o yalan-yalan vədlərlə o məktubları keçirib stolun arxasına. Mən ondan xahiş eləmişəm ki, bizim bu məktubları Milli Məclisdə qabarsın, Milli Məclisdə stol üzərinə çıxarsın, amma çıxartmayıb. Amma çıxartmayıb, çünki ona sərf eləmir çıxartmaq. Bu qədər sakinin biri Hikmət Babaoğlunu tanımır. Hər rayonun özünün elçisi var, hanım, millət vəkili var. Kim seçdi onu? Bax, seçkidə iştirak edən alıbdır burada. Özü, kim iştirak edir Hikmət Babaoğlunu seçilməsində? Heç kim. Bəs niyə getmirdi seçkiyə? Getmişik. Bəs kimə səs verdi? Ona verməmişdi, kasıb küsuba vermişdi, o qutular da həm Şəki qaydada qatlanıldı, töküldü zibil vedrəsinə. Mən buradan aşkar deyirəm. İstəyirsiniz məni edam eləyin. İstəyirsiniz məni diri-diri yandırın. Öz sözümü demişəm, deyirəm.
zəhmət çəksin Fərzəliyev çıxsın, sakinləri eşitsin, dinləsin. Vəssalam, tələbimiz budur. Evimizi özümüzə qaytarsın. Bəli. Salam mələküm. Mən də bu Sipark sakiniyəm. Kazımov Namiq Dumanoğludur. Bu bütün qonşuların yığılmaqda səbəbi bizi çox incidirlər, dəfələrlə halladılar. Axırı səfər bizi Nəlmanov rayon icra başçısı qəbul edəndə şəxsən bizə üz-üzə söz verdi ki, bir həftədən sonra o binaya çoxlu ustalar, fəhlələr, kimlər töküləcək, sizin binanızı tikib təhvil verəcək. Amma buna baxmayaraq yenə də bizi aldatdılar. Verdiyi sözün vədinin üstündə durmadılar. İndi də biz öz haqqı halal pulumuzu ala bilmirik. Məlim, məni çəkmə. Mən sizi tanıyıram, məni çəkmə. Yo, mən sizi yaxşı tanıyıram, çəkmə dedim məni. Hə. Şey, o polis işçisidir bildiyimə görə. Bax, məni çəkir, görürsünüz. Hə. Mən çəkdə eşitsin. Mən deyəcəm indi. Demək, İndi məsələ bundadır ki, biz burada başqa bir şey etmirik. Mən üzümü tutub demək istəyirəm ki, cənab prezident, Azərbaycanın birinci xanımı Mehriban Əliyeva, biz sizin sakinləri, biz sizin soydaşınızıq. Biz yəni dövlətə qarşı nəsə burada tədbir etmirik. Sadəcə olaraq haqqı halal evimizi tələb etdiyimiz yerdə orada polis işçisi bizim xanımlarımıza bax İlkənədir, tanıyıram. Hətta bir dəfə ona hücum etdi. Əl qol attı. Mən olsun onlarla dalaşdım, mübahisəyə düşdüm. Yəni olmaz. Hətta digər qonşular da var. Eləsi var, mən onları üzdən tanıyıram, bir qonşu kimi, xanım kimi. Amma adından bilmirəm də. Məsələ, hə, hətta bax o xanımın da, yoldaşının da bir dəfə, hətta iki dənə də qonşum bundan ötürü infarkt keçirdi, dünyasını dəyişdi. Biri qurban dayı oldu, biri də obisinin adı dayının yadından çıxıbdı. Yəni, bu hər dəfə bu şeyi biz demək istəyirik, bizi qarşımıza alırlar. Bir dəfə də dövlət kanallarını çağırdıq, hətta Astivin belə üzünə deyirəm, qoy efirdə geçsin, sizə ayıb olsun, ar olsun ki, puldan ötürü satıldınız, şərəfsiz yığınları, satılmayın. Amma Hürriyet YouTube kanalı, digər kanallar, sağ olsun, gəldi. Bəli, hə, gəldi ora satılmadılar. Yəni olduğu kimi çəkdilər, çəkdiyi kimi də efirə verdilər. Bəli, sizin hər birinizə dərin təşəkkürümü bildirirəm. Həm də demək istəyirəm ki, biz sakinlərlə tez-tez xahiş edirəm, maraqlanın, sizin nömrəniz məndə var. Sizi mən yığıb çağırmışam dünən axşam hamı Teymur qardaş sizi hamımızı bir-bir yığmışdım. Mən sizinlə mütəmadi olaraq tez-tez yenə əlaqə saxlayacağam. Bizim bu evimizin tikilməyində bizə çox yardımcı, dəstəkçi olun, kömək olun, xahiş edirəm. Buyurun. Siz o ərazidən, evlərinizdən zor gücünlə mi? Bəli. Bizi zor gücü ilə çıxartdı, adı Azər idi, birinin də adı Eldəniz idi. Nəlmanovların icra hakimiyyətinin nümayəndələridir. Hətta mənim digər bir qonşuma, mən çəkinmirəm, mən belə promoid efirdə deyirəm. Demişdi ki, ən güclü bizi, əgər sənin topun, tüfəngin, tankın varsa, gəl bizlə savaş, müharibə elə. Yəni ki, istəyirsənsə səni bax sevətin gününə salmayaq, sizi bu günə qoymayaq. Şeydir, xoşluqla çıxın, çıxmasa sonra sizə daha pis olacaq. Bu da dövlət qulluqçunun sözü deyil. Bu üzr istəyirəm sözümə görə. Bu lotuluqdur, geroyluqdur. Bu ölkədə də heç kim geroy lotu ola bilməz. Bu yəni hər bir kəs özünə görə bir vətəndaşdır. Hər bir kəsin özünə görə öz dəyərləri var. Yəni burada insanların, xanımların, dayıların, yaşlı adamların talehinlə oynamaq olmaz. İnsanlar orada əsəb olur, gərgin olur. Gedir orada baş ağrısı olur, işindən olur, gücündən olur. Bir dənə aylıq bir ayın pulunu almaqdan ötürü insanlar 20 dəfə, 30 dəfə Sipark şirkətinə ayaq döyür, vaxtı gedir. Yəni hər bir şeydə bir sözlə. Buyurun. Yaxınlaşın icra hakimiyyətinə görə sizi qəbul eləyəcəklər. Hörmətli izləyicilər, bir dəqiqə. Hörmətli izləyicilər, gördüyünüz kimi narazı Nərmanov rayon ərazisində yaşayan vətəndaşlar Sipark tikinti şirkətindən narazılıqlarını bildirmək üçün Nərmanov rayon icra hakimiyyətinə yaxınlaşırlar. Bu qədər sakinlər. Hətta onlar daha çoxdular. Sadəcə bu gün bu qədər sakin bura gələ bilibdi. Nuri, çəkdin? Sağ ol. Şirkət yəsili deyil. Burada cavab deyil olan ki, Nərmanov rayonunun icra başçıları, nümayəndələri olubdur. Hörmətli izləyicilər, gördüyünüz kimi biz Azərbaycan Respublikasının Azərbaycan Respublikası Bakı şəhəri Nərmanov rayon icra hakimiyyətinin qarşısındayıq. Aç başçıya de qəbul eləsin məni, tez. Yaxın gəlin xanımlar. Xanımlar, yaxın gəlin, mənim kimi yumruq vurun pəncərəyə, yaxın gəlin, yaxın gəlin, tələb edin, tələb edin, vurma, səbirli ol, səbirli ol. Yəni, nə vurmuruq ki, görəsiz ki, bağlayırlar. Bizə başqa adam yox, ancaq bizə başqa lazım. Mən başçıdan başqa heç kimi qəbul eləməyəcəm. Başçı qəbul eləsin bizi, vəssalam. Deyirəm, başçı gəlsin, qabağımıza, yox, qoydan zatına çıxartmasın.
Hal hazırda. Canlı yayın içinde var. Canlı yayın. Demeli hal hazırda biz Nərmanov rayonu icra hakimiyyətinin qarşısındayıq. Bizi görən kimi kapını çəkib polis, xidməti polis kapını bağladı və bizim tələblərimizə bir dəqiqə fikrimi çatdırım sonra və bizim tələblərimizə heç bir kəlmə də vermirlər, demirlər. Nəticəni gözləyin, xahiş edirəm izləyicilərdən, canlı yayımdır, hər bir kəs bizi izləsin və buradan da öz səmtimizi aparacaq Nazirlər Kabinetinə, Bakı Şəhər İcra Hakimiyyətinə, Prezident Aparatına. Bu dövlətin, bu ölkənin sakinləriyik, vətəndaşıyıq. Haqqımız, tələbimiz nədir? Haqqımız, tələbimiz odur ki, 5 ildir biz niyə küçələrdə yaşayırıq? Neçə kiraya ev dəyişmişik? Neçə sakinimiz dünyasını dəyişib? Neçə sakinimiz düşüb xəstəliyə? Mən özüm hal-hazırda sağlamlığımın 70%-ini itirmişəm hal-hazırda sağlamlığını. Ona görə ki, mülk şirindir, ev şirindir, zəhmətlərimizlə tikmişik. Bir sual verirəm. Deməli, biz burada yaşayanda öz şəxsi balkonumuza emosiya çəkəndə rəng. Bir də görürdü ki, iki papqalı JET-in işçisi, mənzil istismar sahəsinin işçisi, bir dənə də qalustuklu papqalı icra hakimiyyətindən gəlib nümayəndədir. Qaçın, qaçın, yol verin. Nəyə gəlib? Rəng vururam palkonuma. İndi icra hakimiyyəti oradan baxanda o tikintini gözləri ilə görür. Girəndə də, çıxanda da. Nə üçün demir bu tikinti, niyə bu vəziyyətdədir? Nəyə görə sual verirəm? Sual verirəm. Nəyə görə? Deməli, bu birinci cənab prezidenti saymır. Nazirlər Kabinetini saymır. Bakı Şəhər İcra Hakimiyyətini saymır. Abdül Fərzəliyev Nərmanov rayonunda at oynadır. Sözün əsl mənasında at oynadır. Bunu dövlətin başçısı bilməlidir. Fərzəliyev ya stolunu təhvil verməlidir, ya bizim mənzili öz vəsait hesabına tükib təhvil verməlidir. Mən Siparkı tanımıram. Bilmirəm kimdir. Sənin dabron olmadan, sənin imzan, razılığın olmadan o Nərmanov rayonuna girə bilməz o şirkət. Sənin razılığınla. Vəssalam. Demək, qayda nədir? Burada bizə sözlər, vədlər verildi ki, güya bu pilot layihədir də. Dövlət cənab prezidentin imzası olmaqla pilot layihədir. Amma anlattılar, bu pilot layihə olmadı. Bu şəxsi insanların biznes marağına çevrilərək bu belə bu cür oldu. Həm də bizi özəl şirkətdir. Ay sağ ol, görürsünüz, budur. Kütlə şəklində, kütlə şəklində. Hanım, zəhmət olmasa. Mən gəldim təhsil edin. Bilirsiniz. Hanım, bizə də gəldim bu yalanlar. Mənim bir sorun. Yedən yalanlarınız, son qoy yalanlarımıza. Olur hanım, biz yalan danışmaq. Yalancı da başsız və orqan işçilərdir. Mənim bunlarda hamısı, hamısı. Hanım, zəhmət olmasa. Kütlə şəklində. Xeyr, razı olmuyum. Razı olmuyor, razı olmuyor. Şükrə formasında getirin. Biz bu barədə məlumat vermişik. İndi burada belə... Ay, hanım, bizə dəyiqə. Hanım, zəhmət olmasa buralar. Təzə xəbər deyil, üç dəfə məlumat verəsən. Bizə dəyiqə, mən sizə deyil. Xaric edin, burada hamının problemi eyni şeydir. İndi... Aydın, indi biz də sizin problemi çatdırmışıq. İndi buna görə də sizi qəbul edəcəyəm. O bizim problemi, o bizim problemi. Hamı içəri, hamı. Gel.
Başa düşürəm. Dövlət qulluq. Başa düşürəm. Zor tətbiq eləmək lazımdır. Heç kim tor tədbir gördünüz? Ne gördük? Mən onları taydım, mən puluma verdirmirəm. İndir də yüngülləşdirmişəm. O kimi qolu güclü, sən qədər çıxsın danışaq da. Dövlət qulluqsu başa düşmək, belə bir eləmək yani. Qalqız, cəmatı qızla belə bir eləmək. Belədilər. Öyle şahsen bana, şahsen bana, şahsen bana, kim kovucu? Ben kovumdan iteler şöyle, şahsen bana. Keşim itelemi bana. Niye? Sizin gözünüz var, benim gözüm yoktu. Ben başımdaki saçlara bakıyorum. Ben de yorum ben. Kovucu Vicdansızlar. Çok keşke de. Yavaş yavaş. Çok keşke de. Yavaş yavaş. Çok keşke de. Allah'ın izniyle. Abi de ne? Abi de ne? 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 Ne?